vardır. Burada Büyük Birlik Partiyası'nın sedri Muhsin Yazıcıoğlu aramızdadır. Türkiye'nin Aydınlık Türkiye'si Partiyası'nın başkanı Bican Arcelisun Bey vardır. Bugün tanıdığımız Büyük Birlik Partiyası'nın Genel Başkan Yardımcısı ve Elçi Bey'i özel TR ile Türkiye götüren Mehmet Ceylan aramızdadır. Bugün aramızda Atatürk'ün kurduğu Türk Ocakları'nın Genel Başkanı Nuri Gürgün aramızdadır. Bugün aramızda Türkiye'nin Yörük Türkmenler Vakfı'nın lideri Mustafa Tolbunoğlu aramızdadır. Bugün Türkiye'nin Demokratik Vakfı'nın Başkanı Yardımcısı Murat Şengül Bey aramızdadır. Bugün bizim aramızda Azerbaycan, Bulgaristan ve Kırım Türklerinin lideri Hakan Kırımlı aramızdadır. İshak Aldar'ın yoludur. Adım yoldur. Ama şerefli bir yoldur. Biz bu şerefli yolda mutlak İsa Bey'i prezident seçeceğiz. Çünkü İsa Bey tek prezident değil. İsa Bey bu yol İsa Bey yoludur. Gelin hanımız bu yolu gider. Sağlamları destekleyerek. Sağ olun, var olun. Tanrı bütün milletimizi korusun. Sağ olun. İsa Bey! İsa Bey! İsa Bey! İsa Bey! İsa Bey! Aziz sahabeler! Aziz gençler! İsa Bey! İsa Bey! Aziz hamvatanlar, aziz gençler! Bilirsiniz ki Sagamber bizim Azerbaycan blokunun muhafizədidir. Bizim Azerbaycan bloku temeli ise Müsavat Partiyası ve Əbülfəz Elçibəyin yarattığı Azerbaycan Xalq Cəbhəsi Partiyası koyul. Bu çok etibarlıdır. Ve bugün Azerbaycan Xalq Cəbhəsi Partiyasının sədri, hamımızın tanıdığımız çok hörmətli, nüfuzlu şahs Mir Mahmud Ağa buradadır. Sözü Mir Mahmud Ağa'ya verdik. Vaxtımız dar, hava da belə vəziyyətdir ki, indi İsa Bey çıxış eləməlidir. Ona görə də mən sizin qiymətli vaxtınızı çoxalmaq niyyətində deyiləm. Mən bura gələnə qədər biraz da gecikmişəm. Gecikməyim Şeyx Nizamini ziyarət eləməyim, İmamzadəni ziyarət eləməyim, Cavad Xanı ziyarət eləməyimlə bağlıydı. Gəncələr elə oğullar yetiriblər ki, onlar nəinki Gəncənin, nəinki Azərbaycan türkünün, dünya türklərinin simvoludur və onlardan biri də, birincisi də Cavad Xandır. Və Cavad Xan yetirən bu torpağın qarşısında, bu milletin Cavad Xan kimi böyüyünün qarşısında biz baş əyməyə borcluyuq. 200 il bundan qabaq Azərbaycana, Rus işğalçılarına qarşı mübarizədə, Azərbaycana gələn yadellərə qarşı mübarizədə bütün nəsli ilə son qanına qədər Cavad Xan mübarizə apardı və sonda şəhid oldu. Və Cavad Xanın şəhidliyi ilə də bizim sanki bütövlükdə bir mübarizə tariximizə sanki son verildi.
ve Azerbaycan Rusya tarafından işgal olundu. 200 yıl müddetinde dünyası değişen bütün Azerbaycan Türkleri, bütün Azerbaycan vatandaşları bir arzuyla dünyasını değiştiler. Onlar Azerbaycan'ı azad görmek istediler. Ama 200 yıla yakın müddette milletimize, devletimize, memleketimize bu nasip olmadı. 1918'de Mehmet Emir Resulzade'nin kurduğu Azerbaycan Halk Cumhuriyeti'nin de payitahtı, ilk payitahtı Gəncə oldu. 23 ay yaşayan bu hükümet de Bolşeviklerin gelmesiyle ve bugünkü tör töküntüleriyle 70 yıl müddetinde yine de azadlığımıza son verildi. 1992 yılda Azerbaycan'da Azerbaycan Halk Cumhuriyeti'ni bərpa eden milli hükümet Əbülfəz Elçibəy'in rəhbərliğiyle kuruldu. Əbülfəz Elçibey Azerbaycan Halk Cumhuriyeti'ni, Resulzade hakimiyetini bərpa elədi. Ve bu hakimiyet de cəmisi bir yıl yaşadı. İyun qiyamı da Gəncədən başladı, çok qəribədir. Ve bu qiyamın iştirakçıları, əzabkeşləri, şahidləri bilirlər ki, biz Gəncədə hələ o zaman qiyamın başçıları Naxçıvandan Bakıya gəlməmişdən ve Naxçıvandan Bakıya gələndən de sonra burada sözümüzü dedik ve ilk sözümüzü eşidən de siz Gəncəlilər oldunuz. Əbülfəz Elçibey milli hakimiyeti bir yıl yaşadı. Əbülfəz Elçibey Azerbaycan Halk Cumhuriyeti Resulzade hakimiyetini bərpa eləmişdi. Biz bütövlükdə bugün bu yola ona göre çıkmışız ki, biz Elçibey hakimiyetini, milli hakimiyeti bərpa etmək isteyirik. Ve inşallah da Allah'ın köməyiyle ve sizin iştirakınızla bərpa edeceğiz. Mütləq edeceğiz, ayrı yolumuz yoktur. Ben Gəncəyə gələrkən bizim klasiklerden birisinin Seyyid Əzim Şirvaninin Tiflis'e giderken Şeyh Nizami'nin mezarı önünde dayanıp dediği meşhur beyti hatırladı, onu bütün Gəncəliler bilir. Seyyid Əzim Şirvani Şeyh Nizami'nin mezarı önünde dayanır ve mezarın gülüne bakır, vəziyyətine bakır deyir: ey Şeyh Nizami, ey nizamı dağılan, ey Gəncədə izzü ehtişamı dağılan, var mı bu dünyada seninle benim tek beyti, evi, malı, məktəbi dağılan? Bugün Gəncədə o gündədir ki, Seyyid Əzim Şirvani Şeyh Nizami'nin mezarını görüp necə demişti. Bugün bütövlükdə Azerbaycan o gündədir ve biz Azerbaycanımızı kurmalıyız. Azerbaycanı kurmaqdan ötürü Elçibey milli hakimiyetini bərpa etməkdən ötürü bir yolumuz var. O yol 15 oktyabrda ise Qəmbərə səs verməkdən geçir. Benim ettiğim seçimi, bizim Azerbaycan blokunun ettiği seçimi, bunlar kronoloji ardıcılığıyla belədir. Bütün milletimiz edecektir. 15 Oktyabırda hamı İsa Qəmbərə səs verəcək, buna biz yəqin əminik. Ama bir arzu ve isteğimiz var. İsteyirik ki 15 Oktyabırda İsa Qəmbərə səs verənlər həm də öz səslərini qorumağı bacarsınlar. Ve buna da inanırıq ki bu səsi həm də qoruyacaqsınız. Eşk olsun milletimize, milletimizin birliğine. Eşk olsun bütövlükte Azerbaycan'da demokratiyanı kurmaktan ötürü mübarize yapan insanlarımıza. Eşk olsun Azerbaycan'ımızı temsil etmek kudretine malik olanlara. Eşk olsun Gəncəlilere, eşk olsun Gəncəlilerin seçimine ve nehayatta eşk olsun namizədimizə İsa Qəmbərə. Sağ olun. Söz vereceğim hanımı hamınız güzel tanıyorsunuz. Fuada Hanım! Mən əlimdə çiçək tutmuşam.
Bunu mənə Gəncəli xanımlar verdi ki, Flora xanım və bərk-bərk tapşırdılar. Flora xanım, bu çiçəyin bircə dənə də ləçəyi düşməsin, onu bizim adımızdan İsa bəyə verin və mən bu çiçəyi qucaqlayarkən sizin məhəbbətinizi, İsa bəyə olan məhəbbətini qucaqlayıram. Çox sağ olun xanımlar. Milletim İsa bəy deyərək haykırıb, milletim Elçi bəy deyərək çağırıb ruhun, köməyi olsun ruhuna, milletim Musavat deyərək inanıb, indi siz burada yığışmışsınız, indi siz sözünüzü deyirsiniz, əslində siz sözünüzü çoxdandan tarix boyu deyirsiniz və milletin fikrində, milletin şuurunda sizin Əliyev Heydərə yox deməyiniz qalıb. Yadındadır, əgər kadınlar bir cəmiyyətdə kadın üsyan eləyirsə, o cəmiyyətin, o sistemin axırıdır. Sizin Gəncəlilər anası yadınızda mı dedi? Çəkil yoldan. Yanından, yəni oğlundan, mən ana balamdan xeyir görmədiyim kimi şəhid anası dedi. Mən ana balamın dalıyca getdiyim ki, yanında durandan, evladından xeyir görməyəsən. Budur Əliyev İlhama sizin sözünüz. Mən, çox sağ olun, mən sizə məxsus olan səsimi, mən sizin simanızda, siz bəlkə də rəğbət elədiyiniz səsimi ayın 15-də İsa bəyə verirəm. Mən sizləri çağırmıram. Mən deyirəm İsa bəyə səs verin. Mən deyirəm özünüzə səs verin. Namusunuza səs verin. Qeyrətinizə səs verin. Torpağınıza səs verin. Qarabağımıza səs verin və indi belə bir şən günü mən yaranımızı yadınıza salmaq istəyirəm. Qarabağın dərdi var, dərdinə qurban olun. Qədim yurdu var, yurduna qurban. Yiyəsi yox, dinəsi
cəmaatı, hörmətli gəncəllər, mənim əzizlərim, mənim əziz başlarım və qardaşlarım. Eşq olsun sizlərə. Bu İstiqlal günündə mənimlə görüşə gəldiyiniz üçün sizə təşəkkür edirəm. Eşq olsun qəhrəman fədakar Gəncə cəmaatına. Mənim əzizlərim, mənim əziz başlarım və qardaşlarım, Gəncə bizim hamımızın ən çox sevdiyi bir şəhərdir. Gəncə Azərbaycanın özünün işidir. Gəncə Azərbaycanın ən qədim mədəniyyət mərkəzlərindən biridir. Gəncə təkcə Azərbaycanın yox, bütün bəşəriyyətin ən qədim mədəniyyət mərkəzlərindən biridir. Gəncənin bəşəriyyətə verdiyi filosoflar, alimlər, şairlərin hər biri bir millətin fəxri olmağa kifayətdir. Eşq olsun istedadlı Gəncə cəmaatına, Gəncə insanlarına. Allah onların ruhunu bizim üzerimizden etki edemesin. 1918 ildə də Azərbaycanımızın istiqlalı, demokratik cumhuriyet Gəncədə elan olundu. Bu da Gəncənin Azərbaycanın siyasi mərkəzi olduğunu bir daha təsdiq edir. Eşq olsun qəhrəman Gəncəlilərə. 20-ci ildə Ruslar Azərbaycan yenidən işğal edəndən sonra yenə də Gəncə cəmaatı üsyana qalxdı. Gəncədə may üsyanı oldu və bu üsyanda minlərlə Gəncəli fədakarlıqla özlərini irəli verdilər, minlərlə qurbanlar verildi və Azərbaycan xalqı sübut etdi ki, heç bir zaman köləliklə, qulluqla barışmayacaq, hər bir zaman öz azadlığı, müstəqilliyi, istiqlalı uğrunda mübarizə aparacaq və 20-ci ilin may üsyanı Azərbaycan xalqının gələcəkdə istiqlalına yenə də nail olacağının bir sübutuydu. Və bu doğrudan da belə oldu. 20-ci yüzyılın sonlarında bütün Azərbaycan xalqı yenə də mübarizəyə qalxdı. Bu mübarizənin də önündə Gəncəlilər gedirdi, Gəncə cəmaatı gedirdi. İstiqlal uğrunda Gəncəlilər öndə idilər, fədakarlıq göstərirdilər, qəhrəmanlıq göstərirdilər və yüzlərlə, minlərlə şəhidlər verdi Gəncə cəmaatı o zaman. Və bugün əgər biz müstəqil dövlət iksə, bu ilk növbədə bu fədakar insanların xidmətidir. Sağ olun, var olun ey Gəncə cəmaatı. Gəncəni mənim sevməyimin bir səbəbi də var. Bunu da burada bu sirri açdılar sizə. Gəncə cəmaatın hamısı mənim qohumlarımdır. Qardaşlarımdır və bacılarımdır. Mənim 300 min qohumuma eşq olsun, yaşayın, var olun. Gəncə öz tarifinə görə, potensialına görə, istedadlı fədakar insanlarına görə böyük bir dövlətin paytaxtı olmağa qadir, layiq bir şəhərdir. Və nə zamansa bəlkə də bu məsələni biz ciddi şəkildə müzakirə edəcəyik. Ancaq nədən bugün Gəncə bu cür ağır vəziyyətdədir? Səbəbi çox sadədir. 93-cü ilin iyun qiyamında, mən buna Gəncə qiyamı deməmişəm heç bir zaman, bu iyun qiyamı idi. Bu şər qüvvələrin birləşdiyi, Azərbaycanda milli hakimiyyətə qarşı bütün şər qüvvələrin birləşdiyi bir qiyam idi. İyun qiyamı nəticəsində, hərbi qiyam nəticəsində Heydər Əliyev hakimiyyətə gəldi və bütün Azərbaycanımızı və Gəncəmizi bugünə saldı. Bugün Gəncənin gələcəyində yazıblar ki, Gəncə Heydər Əliyevə məhəbbətin mərkəz şəhəridir. Mən bilən Gəncə heç Heydər Əliyev nifrətin də mərkəzi deyil, çünki Gəncə cəmaatı heç vaxt ölülərə nifrət eləmir. Bu ailə
Heydər Əliyev ailəsi Azərbaycanda hakimiyyətə gəldi və bütün Azərbaycanı öz inhisarına aldı, monopoliyasına aldı. Torpaqlarımızı Erməniyə verdi. 100 minlərlə bacılarımızı, qardaşlarımızı qaçqın vəziyyətinə saldı. 8 milyonluq əhalimizin 2 milyondan çoxunun bir çörək arxasınca, iş arxasınca Azərbaycanı tərk edib xarici ölkələrə, Rusiya, başqa ölkələrə getməsinə səbəb oldu. Bu ailə Azərbaycanda elə dəhşətli bir işsizlik yarattı ki, indi hələ onun altından özləri də çıxa bilmirlər. Deyirlər, yalancının yaddaşı qısa olar, gödək olar. Rəsmi statistika verirlər ki, Azərbaycanda cəmisi cümlətanı 55 bin işsiz var. Bütün Azərbaycanda 55 bin işsiz var deyirlər. Sonra da İlham çıxır deyir ki, mən Azərbaycanda 600 bin iş yeri yaradacağım. Əgər cəmisi 55 bin işsiz varsa bu 600 bin iş yerini nə yiyirsən? Bu adamlar yalanlarından da ayrıla bilmirlər, yalanlarını da bir-birine qoşub düzə bilmirlər. Mən Heydər Əliyevə qarşı hər zaman açıq mübarizə aparmışım, açıq sözümü demişəm. Və xatırlayırsınız ki, 93-cü ilin iyul ayında mən parlament tribunasından Heydər Əliyevin üzrə dedim ki, sənin hakimiyyətin dövründə Azərbaycanın başına gələn bəlaları görməkdənsə həbsxanada oturmaq şərəflidir. Və gəldim oturdum da, həbsxanada da oturdum. Həbsxana müddətinin bir hissəsi Gəncənin gözəl həbsxanasında keçibdi. Və mən Gəncənin hətta həbsxanasından da özümə hörmət görmüşəm, rəğbət görmüşəm. Gəncə cəmaatı həbsxanada da mənə öz hörmətini bildirirdi. İlham Əliyev görünür mənim Gəncədə həbsxanada yatmağımı nəzərə alıb deyir ki, İsa Qəmbər vaxtı ilə Gəncənin küçələrini süpürürdü. Mən bəxtim elə gətirməyib ki, nə zamansa küçə süpürəm. Ancaq küçəni süpürmək qumarbazlıqdan 1000 dəfə şərəfli bir işdir, şərəfli peşədir. Və biz millətimizə, xalqımıza xidmət etməyə hazırıq. Azərbaycanımızın ən gözəl güclərinin hər birinin küçələrini də, meydanlarını da süpürməyə, təmizləməyə hazırıq. Ancaq İlham Əliyev o da bilsin ki, biz təkcə küçə və meydanları yox, siyasi meydanlarda onun kimi zibillərdən təmizləyəcəyik. Açıq mübarizə apardık, açıq sözümüzü dedik. Ancaq eyni zamanda biz bilirik və deyirik ki, Heydər Əliyev hər halda Azərbaycanı özü üçün də olsa, ailəsi üçün də olsa saxlamağa çalışırdı. İndi isə hakimiyyəti İlham Əliyev verməyə hazırlaşırlar. Mən o gün televiziyada soruşdum, ay Gəncə cəmaatı, kimsə, hər hansı bir valideyn öz qızını bir qumarbaza ərə verərmi? Övladınızı bir qumarbaz ustanın yanına şagird göndərərsinizmi? Hər hansı ağlı başında adam 100 manat parasını, pulunu bir qumarbaza etibar edərmi? Yaxşı, necə ola bilər ki, övladlarımızı qumarbaza etibar etmirik, 100 manat pulumuzu qumarbaza etibar etmirik, bu gözəl Azərbaycanımızı bir qumarbaza etibar edək, mümkündür mü bu? Bu mümkün deyil və mən bilirəm ki, Gəncə cəmaatı buna yol verməyəcək, Azərbaycan xalqı buna yol verməyəcək, mən buna yol verməyəcəm. Oktyabrın 15-də sizin səsinizlə, sizin fədakarlığınızla prezident seçiləcəm və Azərbaycanımızın problemlərini həll etməyə başlayacağım. Mən sözümü demişəm, hakimiyyətə gələn kimi ilk fərmanım siyasi məhbusların azad edilməsi barədə olacaq. Bundan Gəncə cəmaatına çox əziyyət çəkib, bir-iki nəfərə görə nə qədər insanlar incidilib, nə qədər ailələr pislik edilib, nə qədər kənfürsətlik, görməmişlik eləyiblər bu alçaqlar. Bütün siyasi məhbuslar azad olunacaq və mən geniş bir amnisiya verəcəyim ki, siyasi olmayanda, xırdapara səhvlərinə görə, yaxud günahsız yatan qardaşlarımız da azadlığa çıxsınlar, ailələrinə, uşaqlarına qovuşsunlar. Bugünə çox az qalır. Mən
hakimiyyətə gələn kimi bütün maaşları, bütün təqaüdləri, bütün pensiyaları, sosial müavinətləri, yardımları hamısını 3 dəfə artıracağım. Çünki xalqımız buna layiqdir və xalqımız inanmalıdır ki, Azərbaycan gözəl yaşaya bilər, biz yaxşı yaşaya bilərik. Bunu elə ilk fərmanlarımızdan biri ilə eləyəcəm. Mən Azərbaycanın bütün iqtisadi problemlərini həll etməyə qadirəm. Çünki mənim çox güclü iqtisadi komandam var, güclü iqtisadçılarımız var, alimlərimiz var, mütəxəssislərimiz var. Biz Azərbaycanın bütün problemlərini bilirik, bunların hər birini həll edəcəyik. Və ən böyük bir problem olan işsizlik problemini həll edəcəyik. Təmin edəcəyik ki, Azərbaycanı tərk edib xaricə getmiş milyonlarla soydaşımız vətənə qayıda bilsinlər, burada yaşayıb çalışa bilsinlər. Bu Heydər Əliyevin xidmətidir ki, bugün bizim ağbirçək analarımız illərlə xaricə getmiş övladlarının üzün görə bilmirlər. Bizim analarımız illərlə övladlarını atasız böyütməyə məcbur olurlar. Bizim gənc, gözəl qızlarımız illərlə sevgililərinin, nişanlıların yolunu gözləməyə məcbur olurlar. Bir ailənin, Heydər Əliyevin ailəsinin xoşbəxt yaşaması naminə bunlar minlərlə, yüz minlərlə ailəni bu vəziyyətə salıblar. Bunun cəzası verilməlidir və veriləcək. Azərbaycanımızın yüzlərlə, minlərlə bacarıqlı iş adamları var, biznesmenləri var. Elə olanlar mən tanıyıram ki, Azərbaycandan cibində 5 manatla çıxıb bugün Rusiyada, Türkiyədə, Avropada, Amerikada milyonerdir. Sadəcə Heydər Əliyev ailəsi onlara imkan vermir ki, Azərbaycanda bir iş kursunlar, özləri də qazansınlar, insanlara da iş versinlər, dövlətə də vergi versinlər. Biz bu problemi də həll edəcəyik. Mən bilirəm ki, Gəncənin də yüzlərlə, minlərlə bu cür istedadlı oğulları var ki, onlara imkan yaradılsa qısa müddətdə Gəncəni də, bütün Azərbaycanı da inkişaf etdirməyə qadirdirlər. Bu məsələni də biz qısa bir zamanda həll edəcəyik. Azərbaycanımızın sərvətləri bizim xalqımızın ən yüksək səviyyədə yaşaması üçün yetərlidir. Sadəcə olaraq xalqımıza imkan yaratmaq lazımdır. Ölkəmizdəki rüşvətxorluğa, korrupsiyaya son verilməlidir. Bu yəni ilk növbədə şəhidlər xiyabanına, şəhidlərə qoyulmuş abidəyə baş çəkdim, oraya gül dəstələri qoyduq. Allah bütün şəhidlərimizin ruhunu şad etsin və bizə qüvvə versin ki, onların uğrunda həlak olduqları məqsədləri gerçəkləşdirək. Və mən 98-ci ildə müqəddəs Məkkəni ziyarət edəndə, Kəbə ətrafında son dəfə təvaf edərkən and içmişəm ki, ömrümün sonuna qədər bu millət üçün, bu xalq üçün mübarizə aparacağım və bu mübarizənin əsas məqsədlərindən biri işğal olmuş torpaqların azad olunmasıdır və biz buna edəcəyik. Mən bilirəm ki, hakimiyyət şayə yayır ki, Müsavat Partiyası hakimiyyətə gələn kimi müharibə başlayacaq. Və mən onu da bilirəm ki, çoxlarınız düşünürsünüz ki, torpaqlarımızı müharibəsiz azad etmək mümkün deyil. Müharibədə itirilmiş torpağı yalnız hərb yolunda azad etmək olar. Ancaq mən belə fikirləşmirəm. Mən bilirəm ki, xalqımız buna hazırdır. Mən fəxr edirəm ki, bugün Qarabağ qaziləri Etimad Əsədov başda olmaqla məni müdafiə edir. Eşq olsun Qarabağ qazilərinə. Polkovnik İsa Sadıqov başda olmaqla ehtiyatda olan Zabitlər Birliyi məni müdafiə edir. Eşq olsun zabitlərimizə. Mən fəxr edirəm ki, İskəndər Həmidov başda olmaqla Bozqurtlar məni müdafiə edir. Eşq olsun Bozqurtlar. Azərbaycanın müharibə veteranları, Qarabağ döyüşlərinin böyük əksəriyyəti mənim ətrafımdadır, məni müdafiə edir. Və onlar mənə deyirlər ki, sən Ali Baş Komandan olanda istənilən an biz yenidən döyüşə getməyə hazırıq. Mən bunu bilirəm. Ona görə belə arxayın danışıram özümə.